Bugündən etibarən 4 şəhər və 1 rayonda, yəni Bakı, Sumqayıt, Gəncə, Şəki, Abşeronda yerləşən ümumi və məktəbdən kənar təhsil müəssisələrində əyani tədris qismən bərpa edildi. Real TV-yə açıqlama verən Təhsil Nazirliyinin şöbə müdürü Vəfa Yaqublunun sözlərinə görə, qeyd edilən ərazilərdə epidemioloji vəziyyətin gərginliyi səbəbindən aprelin 5-də əyani təhsil dayandırılmışdı. İndi bizim iki yaxşı xəbərimiz var ki, artıq həmin regionlarda epidemioloji vəziyyət xeyli stabilləşib. Digər yaxşı xəbər odur ki, ölkədə kütləvi şəkildə vaksinasiya prosesi gedir və vaksinasiyada əsasən müəllimlər birinci növbədə peyvəndlənirlər. Bu da vəziyyətin stabilləşməsinə çox böyük şans verir və təhsilin vacibliyini, zəruriliyini nəzərə alaraq hər bir imkandan istifadə edərək əyani tədrisə vaxtında qayıtmağı lazım bilirik. Hərdən sosial şəbəkələrdə valideynlər, müəllimlər arasında belə fikir səslənir ki, tədris ilinin qurtarmasına cəmi bir ay qalıb. Həmin yerlərdə dərsə qayıtmaq lazım idi mi? Əlbəttə lazımdır. Çünki təhsil istənilən halda zərurətdir və hər bir şansdan istifadə edib əyani təhsilin üstünlüklərindən istifadə etmək lazımdır. Şöbə müdürü qeyd edib ki, Bakı, Sumqayıt və Abşeronda yerləşən ümumi təhsil müəssisələrinin məktəbə hazırlıq mərhələsində və ümumi orta təhsil səviyyəsində 1-ci və 4-cü sinif şagirdləri həftədə 3 dəfə, 5-ci, 9-cu sinif şagirdləri, eyni zamanda məktəbə qədər qruplarda olanlar isə həftədə 2 dəfə dərsə gedəcəklər. Şəhər daxili sıxlığı tənzimləmək məqsədi ilə bu uşaqların məktəbə həftədə bir neçə dəfə gəlməyini lazım bildik. Bu sinifdə, sinif daxili fiziki məsafəni saxlamağa da imkan verəcək. Gəncə və Şəki şəhərlərində yerləşən ümumi təhsil məktəblərində isə əgər məktəb daxili şagird sıxlığı kifayət qədər seyrəkdirsə və sinifdə şagirdlər arasında 1,5 metr fiziki məsafəni qorumaq imkanı varsa, bu məktəblərdə şagirdlər elə əvvəllər olduğu kimi həftənin 5 günü dərsə gələcəklər və bütün sinif halında dərslərini keçəcəklər. Vəfa Yaqublu bildirib ki, əgər məktəblərdə fiziki məsafəni qorumaq imkanı yoxdursa, siniflərdə şagird sayı çoxdursa, hər partada bir nəfər oturmaq şərti ilə dərsə davam etmək üçün siniflər 2,5 qrupa bölünəcək. Buna görə də həmin şagirdlər məktəbə 2-3 dəfə gələcəklər.